Salam, diqqət mərkəzi efirdədir. İcbari tibbi sığorta haqda nələri bilməliyik? Bu suala studiyamızın qonağı İcbari Tibbi Sığorta Agentliyinin departament rəhbəri Vüqar Qurbanova cavab axtaracaq. Vüqar bəy, xoş gördük sizi. İcbari tibbi sığortanı xidmətlər zərfinə daxil olan 2500 xidmətə daha 300-ünün əlavə olunacağı haqda məlumat yayıldı. Bu xidmətlər hansılardır? İcbari Tibbi Sığorta Agentliyi bildiğiniz kimi artık ülke üzere İcbari Tibbi Sığorta'nın tətbiq edən qurumdur. İlk olarak pilot layihə olarak başlandı bu layihə ve ondan sonra artık ülkenin bir hissəsini, sonra ise aprel ayının birinden ise bütün ülke İcbari Tibbi Sığorta ile sığortalanmış oldu. Ve İcbari Tibbi Sığorta Agentliyi əhaliyə bu xidmətləri xidmətlər zərfi çərçivəsində təqdim edir. Xidmətlər zərfi 2550-dən çox tibbi xidməti özündə əks etdirir. Ve İcbari Tibbi Sığorta Agentliyi daim xidmətlər zərfinin yenilənməsi üzərində işləyir ve her il xidmətlər zərfində ciddi dəyişikliklər nəzərdə tutulur. Ve bu il üçün müvafiq qurumlara təqdim etdiyimiz xidmətlər zərfində bu xidmətlərin sayının artırılması nəzərdə tutulur. Bildirdiğiniz kimi 300-dən çox tibbi xidmət xidmətlər zərfinə əlavə olunacaq. Bu xidmətlər ehtiyacın yaranmasına əsas səbəb əhalinin müraciətləri əsasında formalaşır. Yəni ölkə üzrə tibb məsələlərinə müraciət etmiş vətəndaşlarımızın hansı tibbi xidmətə ehtiyacı olduğu statistikası çıxarılır və ondan sonra həmin statistik analizlər aparılır və nəticədə də xidmətlər zərfində hansı xidmətlərin artırılmasına, hansı xidmətlərin isə azaldılmasına ehtiyacı yaranır və onun əsasında da xidmətlər zərfi formalaşır. Əlavə olunan tibbi xidmətlər əsasən Respublikamızda ölüm riskinin çox olması faktor olan xəstəliklər, əlilliyə səbəb ola biləcək bir çox xəstəliklərdir ki, əvvəlki illərdə bu xidmətlər zərfində öz əksini tapmayıb, amma bu ildən artıq tətbiq olunacaq və təsdiqlənəcək xidmətlər zərfində bu xidmətlər öz əksini tapacaq. Bunlara əsasən ürək əməliyyatları daxildir, ağır beyin əməliyyatları daxildir və bir sıra müayinələr daxildir ki, əvvəlki illərdə bu xidmətlər zərfində nəzərdə tutulmalı. Əslində elə əməliyyatları soruşmaq istəyirdim. Yəni xidmətlər zərfində əməliyyatlar var. Bu hansı əməliyyatlardır? Xidmətlər zərfində bölgə üzrə ilkin səhiyyə xidməti var, poliklinik ambulator xidmətlər var. Yəni bura ayaqda, yəni vətəndaşımız tibb müəssisəsinə müraciət edir, yəni yatmır xəstəxanada tibbi xidmətlərini əldə edir. Bundan başqa radioloji xidmətlər var. Bura MRT müayinəsi, angiografiya müayinəsi, kompüter tomografiya müayinəsi kimi xidmətlər daxildir. Bundan başqa cərrahi xidmətlər öz əksini tapıb ki, həmin cərrahi xidmətlərin sayı kifayət qədər çoxdur. Bunlar ən xırda cərrahi müdaxilələrdən tutmuş, ən bahalı, dəyəri yüksək olan böyük əməliyyatlara qədər xidmətlər zərfində öz əksini tapır. Bu cərrahi əməliyyatlardan minimum olanlara apendis, kəskin apendisit əməliyyatları, yırtıq əməliyyatları, onurğa beynində aparılan əməliyyatlar, bundan başqa ağır ürək əməliyyatları, artikoronar şunqtan əməliyyatı, bundan başqa invaziv yolla həyata keçirilən əməliyyatlar, bunlar məsələn angioplastika əməliyyatlardır, yəni ürək damarlarından stentlərin qoyulması əməliyyatları. Bundan başqa angiografiya müayinəsidir ki, yəni bu da invaziv bir müayinədir və burada da tibbi xidmətlərin sayı artdıqca ölkə üzrə xidmətlər zərfində də bu xidmətlərin sayı artacaq və əhali bu xidmətləri ödənişli şəkildə, tam şəkildə təmin olunacaq. Təcili tibbi yardım və dərman təminatı da xidmətlər zərfində daxildir. Burada hansısa bir limit varmı? Xidmətlər zərfində təcili tibbi yardım xidməti dedikdə, yəni bura həm ambulans xidməti, yəni təcili yardım briqadasının evə çağırılması xidməti ödənişsizdir. Bundan başqa iş yerində və yaxud da ki, yəni evdə olmayan şəraitdə göstərilən tibbi xidmətlər daxildir. Bundan başqa rayon ərazisindən Bakıya xəstənin evakuasiya xidməti daxildir. Dərman təminatı isə dərman təminatı təcili tibbi yardım xidmətində və stasionar müalicələrdə dərman təminatı tam şəkildə təmin olunur. Yəni həkimlərimizin verdiyi təyinat əsasında xəstəlik tarixində qeyd olunmuş dərmanlar vətəndaşımıza ödəniş şəkildə təmin olunur. Amma ambulator şəkildə, yəni poliklinik şəraitdə həkimlərimiz tərəfindən təyin olunan reseptlər dərmanlar vətəndaşımıza ödəniş şəkildə təmin olunmur. Həmin dərmanları vətəndaşımız özü öz hesabına apteklərdən özü birbaşa almalıdır. Bundan başqa da ilkin tələb olunan, yəni ilkin yardım üçün tələb olunan bütün dərman təminatı İcbari Tibbi Sığorta Agentliyi tərəfindən tam təmin edilir.
İcbari Tibbi Sığorta Agentliyinin özel xəstəxanalarla da müqavilələri var. Hansı hallarda özel xəstəxanaların təqdim etdiyi xidmətdən istifadə etmək olar? Bildiyiniz kimi, Respublikamızda dövlət səhiyyə sisteminə daxil olan tibb məsələləri uzun müddətdir ki, Cənab Prezidentimiz tərəfindən tam yenilənmişdir və kadr potensialı artırılmışdır. Xəstəxanalarımızın avadanlıq təchizatı tam şəkildə təmin edilmişdir. Amma bir sıra xidmətlər var ki, həmin xidmətləri regionlarda olan əsasən tibb məsələlərində verməyimiz mümkün deyil, əhaliyə təqdim etməyimiz mümkün olmur. Bunlar əsasən ürək əməliyyatlarıdır, ağır travmatoloji əməliyyatlarıdır və neyrocərrahi əməliyyatlarıdır. Bu əməliyyatların həyata keçirilməsi üçün İcbari Tibbi Sığorta Agentliyi bir sıra özəl tibb məsələlərlə müqavilələr imzalayıb. Və həmin müqavilələr əsasında da vətəndaşımıza dövlət səhiyyə sisteminə daxil olan tibb məsələlərindən göndəriş verilir. Hansı xidmət ki, həmin tibb məsələsində yoxdur. Həmin xidməti əldə etməyimiz üçün də vətəndaşımız elektron göndəriş vasitəsilə tibb məsələsinə, özəl tibb məsələsinə, müqaviləmiz olan özəl tibb məsələsinə göndərilir və orada tibbi xidmətini tam şəkildə, ödənişli şəkildə əldə edir. Bunlar əsasən bildirdiyim kimi ürək əməliyyatları ilə bağlı xidmətlərdir, angioplastika ilə bağlı əməliyyatlardır və neyrocərrahi əməliyyatlardır. Digər xidmətləri isə bizim səhiyyə sisteminə daxil olan, dövlət səhiyyə sisteminə daxil olan tibb məsələlərində tam şəkildə İcbari Tibbi Sığorta Agentliyi təmin etmək iqtidarındadır. Yəni bu qeydiyyatda olduğumuz əraziyə aid özəl xəstəxanalardan istifadə imkanı verir bizə? Xeyr, yəni orada vətəndaşımızın İcbari Tibbi Sığorta xidmətlərindən istifadə qaydaları artıq təsdiqlənib. Bu istifadə qaydası ondan ibarətdir ki, vətəndaşımız əgər ilkin hallarda təcili hal deyilsə, yəni müraciəti hansısa bir ixtisas həkimi ilə bağlı, hansısa bir şikayətlə bağlıdırsa, ilk olaraq ailə həkiminə müraciət edir. Yəni bunlar Bakı şəhərində də eyni qaydada və regionlarda da eyni qaydada. Ailə yəni sağlamı... bu proses ilk növbədə ailə həkimindən başlamalıdır. Bəli, ailə həkimindən başlamalıdır və ailə həkiminə müraciət edir. Əgər ailə həkimi bu müdaxilələri öz səviyyəsində həll edə bilmirsə, yəni əlavə bir müayinələrə, əlavə bir dar ixtisas həkiminin müayinəsinə ehtiyacı varsa, həmin vətəndaşımıza göndəriş verir. Göndəriş elektron şəkildə verilir. Müvafiq həkimə, müvafiq tibb müəssisəsinə göndərişlə təmin edir. Vətəndaşımız həmin tibb müəssisəsinə müraciət etdikdə artıq orada ixtisaslaşmış tibbi yardım əldə edir. Ehtiyac olduğu təqdirdə, əgər bizim tabiçiliyimizdə olan tibb müəssisəsinə bu xidməti əldə etməsi mümkün deyilsə, onda vətəndaşımıza özəl tibb müəssisəsinə göndərişlə təmin olunur. Bunlar hər biri elektron şəkildə həyata keçirilir, yəni vətəndaş orada gözləmir. Yəni bu çox qısa müddətdə həyata keçirilən bir xidmətlərdir. Və nəticədə də vətəndaşımız həmin tibb müəssisəsinə, özəl tibb müəssisəsinə müraciəti təmin olunur. Orada müayinələr olunur, müalicəyə cəlb olunur və tam sağ olaraq evinə dönür. Regionlarda proses eyni qaydada tənzimlənir. Sadəcə bizim həm Bakı şəhərində və regionlarda da müqaviləmiz olan özəl tibb məsələlərimiz var ki, yəni vətəndaşımız bu xidmətləri yalnız Bakıda əldə etməsin. Yəni özəl tibb məsələləri, bir sıra özəl tibb məsələləri var ki, artıq regionlarda tam şəkildə tibbi xidməti verirlər və bu müqavilə həmin tibb məsələləri ilə də bizim müqavilələrimiz var. Və vətəndaşımız çox rahat şəkildə müraciət edir, tibbi xidməti əldə edir və bizim də bugünə qədər kifayət qədər çox sayda bu cür tibbi xidməti əldə etmiş vətəndaşımız var. Hansı bir statistika var? Əlbəttə ki, yəni ITS.gov.az saytına daxil olaraq siz orada aylıq, rüblük bütün məlumatları əldə edə biləcəksiniz və vətəndaşlarımızın müraciət sayı, dövlət səhiyyə sisteminə daxil olan tibb məsələlərinə, yəni bizim tabiçiliyimizdə olan tibb məsələlərinə müraciətlərin sayı, özəl tibb məsələlərinə müraciətlərin sayı və özəl tibb məsələlərində bu vətəndaşlarımıza təmin edilmiş bahalı, dəyəri yüksək olan tibbi xidmətlərin, amma həyatı vacib olan tibbi xidmətlərin sayı və onlara ödənilmiş məbləğlər haqqında tam məlumatı əldə edə biləcəksiniz. Təcili hallarda isə, yəni ambulansla, yəni təcili yardım briqadası ilə müraciət daxil olursa tibb müəssisəsinə, artıq orada proses daha sürətli şəkildə həyata keçirilir. Yəni vətəndaşımızın ailə həkiminə müraciət eləməyinə ehtiyac yoxdur. Birbaşa təcili yardım nömrələrinə müraciət eləyir və çağırış əsasında gəlmiş həmin təcili yardım briqadası ilkin yardımı göstərir, təcili təxirəsalmaz tibbi yardımı göstərir və ehtiyac olduğu təqdirdə artıq müqaviləmiz olan tibb müəssisəsinə və yaxud da ki, dövlət səhiyyə sistemində, yəni tabiçiliyimizdə olan tibb müəssisəsində bu xidməti təmin etmək mümkündürsə, həmin müəssisələrdən birinə müraciət ünvanlanır və artıq tibbi xidməti vətəndaşımız orada ödənişli şəkildə əldə edir. Əslində sizin cavablarınızdan çoxlu suallar çıxır. Ailə həkimi, yəni belə anlayış Azərbaycanda yoxdur. Bu yəqin ki, sahə həkimi deməkdir.
Ailə həkimi bəli, Azərbaycan səhiyyəsi üçün yeni bir termindir. Yəni icbari tibbi sığortanın tətbiqinə başlandığı gündən öz aktuallığını qazanan bir termindir. İcbari tibbi sığorta agentliyinin əsas hədəflərindən biri ölkə üzrə ailə həkimliyi institutunun tam formalaşmasıdır və bundan bağlı da Səhiyyə Nazirliyi ilə Azərbaycan Tibb Universiteti ilə artıq razılaşmalarımız var və həmin tibb məsələlərində də artıq ailə həkimliyi institutu bərqərar olması üçün kadrların yetişməsi üçün artıq ciddi addımlar atılıb və kifayət qədər savadlı kadrlar artıq məzun olurlar bu universitetlərdən. Düzdür, say azdır, amma hal-hazırda mövcud sistemdə köhnə səhiyyə sistemindən, yəni SEMAŞKA sistemindən qalan prinsipləri yeni modelə uyğunlaşdırmaqla həyata keçirilir. Yəni burada dediyiniz kimi sahə prinsipi ilə xidmət göstərən sahə pediatrlara, sahə terapevtləri və qadın konsultasiyalarının həkimləri artıq bu xidməti ayrı-ayrı şəkildə göstərirlər. Amma bütün dünyada qəbul olunub ki, ailə həkimliyi bu ixtisasların hamısını özündə cəmləşdirən bir institutdur. Yəni, ailə həkimi dediyimiz şəxs həm bir ailədə olan uşağa, bir ailədə olan qadına, bir ailədə olan kişiyə eyni xidməti, yəni tələb olunan tibbi xidmətləri tam şəkildə vermək gücündə olmalıdır. Bununla bağlı bizim kifayət qədər kadrlarımız var ki, Türkiyə Respublikasına təhsil alıblar və onlar artıq Azərbaycana dönüblər. Və burada tibbi xidməti təşkil etmək üçün, bu xidməti daha üstün səviyyədə təşkil etməyimiz üçün bizə kömək göstərirlər. Tibb Universitetinə məzun olan kifayət qədər kadrlarımız var və bunlarda da icbari tibbi sığorta agentliyi ciddi məşğul olur ki, həmin kadrlar daha faydalı olacaq sahələrdə tibbi xidmətləri əhaliyə təqdim etsinlər. Amma yenə də yeni bir termindir, yeni bir sahədir. Bunun üçün tam formalaşması üçün biraz müddətə ehtiyac olacaq. Vüqar mən, maraqlıdır. Məsələn, ailə həkimini və yaxud da ki, dövlət tibb müəssisəsində göstərilə bilinməyən hansısa bir cərrahiyyə əməliyyatın həkimini özümüzün seçmə imkanımız varmı? Özümüzün seçmə imkanı dediyimiz, yəni bizim tabiçiliyimizdə olan tibb məsələlərində və müqaviləmiz olan tibb məsələlərində bizim kifayət qədər savadlı kadrlarımız var. Biz vətəndaşa bu hüququ veririk. Yəni vətəndaş hüququ özü ailə həkimini və yaxud da ki, əməliyyata mən bu həkimi yana getmək istəyirəm. Ailə həkimini əvvəlki kimi sahə prinsipi ilə deyil, adam başı prinsipi ilə. Yəni vətəndaş özü seçə bilir ailə həkimini. Yəni ona müraciət edərək ona qeydiyyata düşür və sadəcə orada bəzi say limitləri mövcuddur ki, yəni bir həkimin ay ərzində xidmət göstərə biləcəyi bir əhali sayı olmalıdır. Yəni bu bir həkim daha çox 10 minlərlə adama xidmət göstərsin, digəri 2 min nəfərə xidmət göstərsin, belə bir prinsip yoxdur. Və ilkin səhiyyə xidmətinin qaydalarında, artıq bu qaydalarda tənzimlənim ki, bir həkim neçə xəstəyə baxa bilər? Neçə xəstəyə baxa bilər? Yəni gün ərzində onun normativi təyin olunur ki, həm stasionarda xidmət göstərənlərin, həm poliklinikada xidmət göstərənlərin, həm də ailə sağlamlıq mərkəzində müraciət edə biləcək vətəndaş sayı artıq tənzimlənib. Və bundan bağlı da müraciətlərin sayı da həkimin, yəni bizdə olan həkimlər bildiyiniz kimi Səhiyyə Nazirliyi tərəfindən sertifikasiya imtahanlarına cəlb olunur 5 ildən bir və bu imtahanları keçmiş və yüksək nəticə əldə etmiş həkimlərimiz tibbi xidmətlərini davam etdirə bilirlər. Bundan başqa bizim özümüzün kontrol mexanizmlərimiz var ki, həkimin xidmətinin keyfiyyətinə nəzarət üçün, bundan başqa tibb məsələlərində göstərilən xidmətin keyfiyyətinə nəzarət üçün xüsusi şöbələr yaradılıb. Keyfiyyətə nəzarət üzrə mütəxəssislər cəlb olunub və bu işlər artıq tənzimlənib. Yəni bizim üçün vacib olanı bu birinci ildir ki, icbari tibbi sığorta ölkə üzrə tətbiq olunur. Gələcək illərdə artıq vətəndaşımız həmin tələblərin keyfiyyətə necə təsir elədiyinin şahidi olacaq. Amma seçim hüququ vətəndaşın var. Bəli, əlbəttə. Bu əməliyyat, yəni cərrahi əməliyyatlara da aiddir. Cərrahi əməliyyatlara da aiddir, terapevtik müalicələrə da aiddir, ailə həkimi seçiminə də aiddir. Yəni bu kimi hallar var. Rayon qeydiyyatı olanlar var biz bilirik ki, bəli. Və o insanlar icbari tibbi sığortanı ödəyirlər, lakin iş yerləri və yaşayış yerləri fərqlidir. Onlar necə yararlanırlar icbari tibbi sığortadan? Hal-hazırda icbari tibbi sığortadan faydalanmaq üçün rayon qeydiyyatı və yaxud da Bakı qeydiyyatının bugün üçün belə bir tələbini qoymamışıq. Amma gələcək dövrlərdə vətəndaşımız hansı ərazidə yaşayırsa və fəaliyyət göstərirsə, həmin ərazidə də qeydiyyata düşmək məcburiyyətində olacaq. Çünki ailə həkimləri regionda qeydiyyatda olan şəxsi Bakıda fəaliyyət göstərən ailə həkimi onu qeydiyyata ala bilməyəcək. Və bunun üçün də vacib olan amil odur ki, vətəndaşımız harada
daimi yaşayırsa, həmin ərazidə də qeydiyyata düşməlidir ki, ailə həkiminə müraciət edə bilsin. Və bundan başqa da sahə prinsipləri artıq gələn ildən qüvvəyə minəcək ki, vətəndaşımız məsələn, Yevlax rayonunda yaşayırsa, tibbi xidmətin ilk etapında Yevlax qeydiyyatındadırsa, oradakı ilkin səhiyyə xidmətinə birinci müraciət eləməlidir. Sonra həmin tibb məsələsində olan poliklinik xidmətə müraciət elə bilər və stasionar müalicəndə həmin tibb məsələlərindən birində, o əraziyə yaxın olan tibb məsələsində almalıdır. Müqam Əliyici, yəni burada işləyir, yəni xəstələnib özünü yaxşı hiss eləmirsə, getməlidir Yevlaxa və orada? Yox, burada işləyirsə, artıq avtomatik olaraq burada qeydiyyata düşməlidir bu vətəndaşımız ki, yəni həm statistik göstəriciləri görə biz bilməliyik ki, Bakı ərazisində, Bakı, Sumqayı, Tapşıran ərazisində nə qədər vətəndaşımız yaşayır və qeydiyyata düşdükdən sonra artıq o bariyerlər aradan qalxır. Yəni, əgər burada fəaliyyət göstərir və evlaq qeydiyyatındadırsa, artıq bu vətəndaşımız üçün biraz diskomfort yaradır. Amma gələcək dövrlərdə bu məsələlərdə özəlliyini tapacaq ki, vətəndaşımız artıq təşviq olunsun ki, marağında olsun ki, tibbi xidməti əldə etmək üçün yaşadığı ünvanda və yaxud da fəaliyyət göstərdiyi ünvanda qeydiyyata düşsün. Milli Məclisdə müzakirəyə çıxarılacaq Cinayət Məcəlləsində təklif edən dəyişiklikdə icbari tibbi sığorta haqqını ödəməməyə görə cəza nəzərdə tutulacaq. Bu cəza nədən ibarət olacaq? Yəni, bu Vergilər Nazirliyi tərəfindən müzakirələr aparılır və burada da İqtisad Nazirliyi tərəfindən daha doğrusu və burada da vacib olan odur ki, hər bir iş yeri hər bir vətəndaşımız icbari tibbi sığorta haqqını ödəsin. Çünki tibbi xidmət, yəni planlı bir xidmət olmaya bilər. Yəni tibbi xidmət elə bir xidmətdir ki, yəni hər bir vətəndaşımız bundan sığortalanmalıdır. Yəni xəstəlik elə bir haldır ki, yəni və yaxud da ki, hər hansı bir qəza elə bir haldır ki, bunun nəticəsində vətəndaşımız tibbi xidməti almaq məcburiyyətində qala bilər. Və vətəndaşımız sığortalı olmalıdır ki, bunun tibbi xidmətini ödəyən bir qurum olsun. Yəni, bu icbari tibbi sığortanın tətbiq olunmasına qədərki dövrdə bu əsasən dövlət büdcəsi tərəfindən tənzimlənirdi. Amma hal-hazırda artıq icbari tibbi sığorta agentliyi bu xidmətləri ödəyən tərəfdir. Və onun üçün bu vətəndaş sığortalı olmalıdır ki, tibbi xidmətləri tam şəkildə ödənişsiz əldə edə bilsin. Əgər sığortalı deyilsə, artıq tibb müəssisəsinə müraciət edib, ödənişli şəkildə bu tibbi xidmətləri əldə edə bilər. Və buna görə də vacib olan odur ki, özünüz də görmüşsünüz, yəni qanunla tanışsınız və orada qeyd olunan rəqəmlər icbari tibbi sığorta agentliyindən ödənilən vəsaitlər sığorta haqları çox cüzi bir məbləğlərdir və bunun bir hissəsini işə götürən, bir hissəsini isə işçi tərəfindən tutulmalarla həyata keçirilir. Ona görə də yəni bu qanunla tənzimlənən bir icbari növ sığorta növü olduğu üçün bundan bağlı da qanunla da tənzimlənən bir cəzalar mövcuddur və onlar da artıq yaxın müddətdə tətbiqinə başlanılacaq. Vüqar müəllim, antitel analizinin sığorta ödənişi hesabına aparılması mümkündür mü? Bilirsiniz ki, COVID-19 pandemiyası başlanan gündən ölkə rəhbərliyi tərəfindən verilən tapşırıq ondan ibarət idi ki, yəni bu xidmətlər, bundan bağlı olan bütün xidmətlər dövlət büdcəsi tərəfindən maliyyələşsin və vətəndaşımız həmin xidmətləri əldə etmək üçün, müalicəsi cəlb olunması üçün, dərman təminatı üçün və s. COVID testlərinin verilməsi üçün heç bir vəsait ödəmir. Yəni, bu dövlət büdcəsi tərəfindən tam şəkildə ödənilir. Bəzi hallar var ki, özəl tibb məsələlərdə bu xidmətləri həyata keçirir. Sadəcə, vətəndaşımız komfort üçün və yaxud da ki, özünün arxayınlığı üçün əlavə testlərə ehtiyacı olacaqsa, yəni simptomları yoxdur, sadəcə özünü sığortalamaq üçün bu xidmətləri əldə etmək istəyirsə, artıq özəl tibb müəssisəsinə müraciət edir və bu xidmətləri ala bilər. Amma bu antisel analizləri və s. kimi analizlər var ki, bunlar sağlamlıq vəziyyəti ilə bağlı olan bir analizlər deyil. Yəni, və bu hallarda nə sığorta hadisəsi hesab olunmur, nə də ki, dövlətimiz tərəfindən, dövlət büdcəsi tərəfindən maliyyələşəcək bir hal hesab olunmur. Bu, insanın, vətəndaşımızın komfortu üçün, öz rahatlığı üçün, yəni bu xəstəliyin nə qədər yoluxma riskinin nə qədər az olduğunu təyin eləmək üçün bir olunan testlərdir və bundan bağlı da dövlət büdcəsi tərəfindən və yaxud da ki, icbari tibbi sığorta agentliyi tərəfindən bu təminatı alınmayıb və vətəndaşımız həmin testləri öz vəsaiti hesabına tam ödənişli şəkildə əldə edə bilərlər. Ümumiyyətlə, COVID-19 pasportunun, sertifikatının müddəti ilə bağlı hər hansı bir qərar verilibmi? Yəni, nə qədər müddətə keçərlidir bu pasport? Bildiyiniz kimi, bir çox dünya ölkələrindən öncə Azərbaycan Respublikası artıq vaksin təminatını vətəndaşlarımız üçün təmin etdi. Və bunun nəticəsində də ilk olaraq vaksinasiya Qafqazda
ölkəmizdə başlandı. Ve bir müddət sonra artık vaksinasiya tam şekilde hayata keçir bütün tüm məsələlərində, dövlət poliklinikalarında, dövlət səhiyyə sisteminə daxil olan poliklinikalarımızda, bir sıra xəstəxanalarımızda, artık regionlarda dövlət səhiyyə sisteminə daxil olan xəstəxanalarda artık bu xidmətlər hayata keçirilir. Ve bir müddətdən sonra da pasportlarda pasportların təmin olunmasına başlanıldı ve pasportlarda bu yaxınlarda artık vətəndaşlarımıza təmin olunur. Bununla bağlı, müddət məsələsi ilə bağlı hal-hazırda heç bir qanun və yaxud da ki, qərar verilməyib ki, hansı müddətdən bir bu pasportlar qüvvədən düşəcək. Pasport hal-hazırda vətəndaşımızın vaksin olunması barədə tam detallı məlumat verir və hansı tarixlərdə vaksinasiya olunması barədə tam məlumat verir. Təşəkkür edirəm Vüqar müəllim, maraqlı söhbət üçün. Bir daha xatırladım ki, siz diqqət mərkəzinə baxırsınız. Salamat qalın.